Səndən bəy qızım, gedək Moskvada yeni ilə qeyd eləyək. Amma çox səs-küyə salmayın. Bəs biz Moskvaya getmirik, bu da mənim pasportum. Heç kimə heç nə demə. Bizimdir, bizimdir, alan mavzaley də bizimdir. Moskvaya getsən? Çox səs-küyə salma, heç kəs bilməz. Bir də çamadan verə bilərsən. Qara görsünüz ki... Dolusun ilgədir, nəsilləmə hamı soruldu içəyisiniz. Ha, mənim şəxsi təyyarəm yoxdur, səmişdən alikidə özümdən aparmıram. Ayrı heç kəs bilməz. Yaxşı. Qız Atası serialı Sabah saat 21-də.